istəyirəm. Apa xanıma müraciət edəndə hansınıza təminat verib? Ümumiyyətlə təminat verir. Mənə vermir. Vermir. Mənim qaynımdan daha çox inamsız gəlmişdi. Əksinə, apa xanıma az qalırdı, dalaşırdı. Yəni, təminat verirsənsə, mən burada müalicə olunuram. Ümumiyyətlə, həkim təminat verməməlidir. Mən sualı özüm soruşuram ki, görüm, əgər ümumiyyətlə, siz də tamaşaçılar da yadlarında saxlasınlar ki, ümumiyyətlə, həkim heç vaxt təminat vermir. Təminat verən həkim həkim deyil. Amma apa xanım nəyə görə təminat verir? Əgər hər iki orqanizm sağlamdırsa, ümidləndirə bilər və ən azından sizə bir işıq yolu göstərə bilər ki, hə, ola bilər, gəl eləyək. Olub belə bir şey. Yox idi da, ikinci uşağı qalmaq üçün. O qədər yerə getmişəm ki, heç bir nəticə olmayıb. Dedim ki, yəqin daha çox qala bilmərəm. Çünki bu uşaqdan sonra çox keçdi, 2-5 ildən sonra. Dedim ki, daha çox qala bilmərəm. Amma ki, gördüm ki, elə deyil də. İndi yoldaşımla müalicə olunur məndə. Allah ikinizə də şəfa versin. İnşallah Apa xanımın daha böyük və daha geniş möcüzələrlə qarşılaşacaq. Çox sağ olun. Vital Klinikanın doğum mərkəzi xanımlarımıza ağrısız, travmasız doğuş, konfor şəraitdə fərqli tibbi xidmət təklif edir. Doğuşlar və keysəriyyə əməliyyatı çox təcrübəli mama ginekoloqlar və cərrahlar tərəfindən aparılır. Yeni Yasamal, Dadaş Bünyadzadə 1.